Bu tip videoların devamlı olması için videolarımızı beğenmeyi, paylaşmayı ve aynı zamanda kanala abone olarak bildirişleri aktif etmeyi unutmayın. Pomidor qida rasyonumuzda yer alan en faydalı tərəvəzlərdən biridir. Ama o hem de güzelliğiniz için ehemmiyetli bir kaynaqdır. Azertip az bildirir ki, son zamanlar dəri üzerinde yoxlanan vasitelerden biri de pomidor maskasıdır. Hemçinin maska halına getirmeden dəriyə sürtmek de inanılmaz yaxşı nəticə verir. Pomidorun tərkibində dəri üçün çox faydalı minerallar var. Tərkibində olan bol miqdarda C və E vitamini dəriyə fayda verir. Pomidor quru dərini nəmləndirir, yağlı dərinin nəm səviyyəsini saxlayır və hamar bir dəriyə sahib olmağı təmin edir. Pomidor günəşin ultrabənövşəyi şualarından qorumağa, dəridə yaranan günəş ləkələrini aparmağa kömək olur. Pomidorun tərkibində salisilik turşusu var. Bu turşu dəridə olan sızanaqların yox olmasına kömək edir. Tərkibində olan faydalı turşular dəri rəngini açır və dərini ağartmağa kömək edir. Pomidoru iki yerə bölüb, üzərinə limon duzu səpin və dərinizin üzərində gəzdirin. Bu, həm məsamələri daraldar, həm də dərinizi ölü hüceyrələrdən təmizləyər. Dəri ağartmaq üçün maska, bir ədəd pomidoru rəndələyin. İçərisinə biraz un əlavə edin. Xəmir halına gələnə qədər qarışdırın. Əldə etdiyiniz qarışımı üzünüzdə 5 dəqiqə saxladıqdan sonra yuyun. Videonu izlediğiniz için teşekkürler. Bu tip videoların devamlı olması için videolarımızı beğenmeyi, paylaşmayı ve aynı zamanda kanala abone olarak bildirişleri aktif etmeyi unutmayın. Sədaqət Kazımova, Azertip Az. Sağlam gelecek, Azertip'le gelecek.